Bu yaxınlarda İsraillilərlə Fələstinlilər arasında zorakılıqlar münaqişənin hər iki tərəf üçün status quo həddinə çatdığını göstərdi. Lakin İsrailin yeni müdafiə naziri Libermanın iki dövlət, iki millət ideyasını dəstəkləməsi ümid verici görünür. İki il əvvəl sülh danışıqlarının iflasa uğramasına baxmayaraq, Birləşmiş Ştatların dövlət katibi John Kerry davamlı razılığın əldə edilə biləcəyi ilə bağlı ümidlərini itirmir. Mən hər iki tərəfin və regionun maraqlarına uyğun olan razılığın əldə edilməsi üçün fransızlarla, misirlilərlə, ərəb icması ilə birgə iş aparacağım. Nazirlərin ümidlərinin nəticə verə bilməyəcəyi ilə bağlı xəbərdarlıq edən təhlilçilər son inkişafların sülh prosesinin irəliləməsinə yardım edə biləcəyini deyirlər. Onlar İsraillə müəyyən razılıq əldə edə bilərlər, lakin sülh prosesində əsas irəliləyişə nail olmaq məsələsi hələ də öz yerində qalır. İsrail və ya Fələstinlilər olmadan keçirilən Paris görüşünün əsas məqsədi İsraillə yanaşı Fələstin dövlətinin mövcudluğu ilə bağlı müzakirələrin yeni parametrlərinə dair beynəlxalq konfransın keçirilməsinə yol aça bilər. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.